Ramazan bayramı ilə əlaqədar bu gün saat 8-dən etibarən Azərbaycanda fəaliyyət göstərən bütün məscidlərdə bayram namazları qılınıb. Yüzminlərlə insan məscidlərdə namaz qılaraq dualar edib Allahdan bağışlanmalarını diləyib. Həmçinin Azərbaycan ərazi bütövlüyünün bərpası ölkəmizin ən ağırlı yarası olan Dağlıq Qarabağ probleminin tezliklə həlli, ordumuzun torpaqlarımızı düşmən işğalından azad edilməsi üçün dualar edib. İslamın ən gözəl bayramlarından biridir. Ramazan bayramıdır. Bir ay oruç tutduq, Allaha ibadət elədik. Bugün namazdır. Namazda şəxsən mən Allaha öz dualarımın onun dərgahında qəbul üçün yalvardım. Allaha yalvardım ki, torpaqlarımız azad olsun, qaçqınlarımız öz yurt yuvalarına qayıtsın. Bizim xalqımıza, ümumiyyətlə bütün müsəlman xalqlarına Allah ağır dərdlər göstərməsin, qıtlıqlarla onları imtihanı çəkməsin. Allah Taala millətimizi, xalqımızı xoşbaxt eləsin. Bizim bu talilatını bir məhvumuz var. Başqa dinlərə qoyulan hörmət heç bir dünya ölkəsində yoxdur. Bu bizim xəzirəmizdir. Allah bunu qorusun. Dualar elədik, gözəl dualar elədik. Elimizdə, obamızda əmin amanlıq arzuladıq. Dövlət başçımıza can sağlığı arzuladıq. Həmişə ölkəmizdə belə əmin amanlıq olsun, sülh olsun. Dualarımız oldu ki, inşallah torpaqlarımız işğaldan azad olsun. Orucumuzu, namazımızı, bayram namazlarımızı orada qılaq, oruçlarımızı orada tutaq. Mən bu fürsətdən istifadə edirəm. Bütün dünya müsəlmanlarının Ramazan bayramını təbrik edirəm. Bütün dünya azərbaycanlılarının, Azərbaycan xalqının Ramazan bayramını təbrik edirəm, uzun ömür can sağlığı arzulayıram. Bu Ramazan ayı Allah ayı sayılır. Bu aydakı bütün ibadətlər Allah tərəfindən mükafatlandırılır. Eyni zamanda bu ayının bir neçə məqamı vardır ki, Allah təkcə mənə yox, bütün Azərbaycan xalqına, millətinə nəsib eləsin. Bu ayın şərəf və fəzilətinə xatir Allah torpağımızın ki, bir qismi işğalçılar altındadır, xalqımıza, millətimizə qaytarılması Allah özü pasiban olsun. Bu ay bağışlanma ayıdır, bu ay günahlardan uzaqlaşmaq ayıdır, bu ay kasıblara əl tutmaq ayıdır, imkansızlara dayaq olmaq ayıdır. Bunu görə bu ay çox şərəfli aylardan biri sayılır və Allah ayı, ona görə də adlanır ki, bu ayda görə hamı eyni səviyyə malik olsun. Dünya Azərbaycanlılarını, dünya müsəlmanlarını bu gözəl Ramazan bayramı münasibətilə təbrik edirəm. İnşallah Allah Taala bizə qismət eləsin, gələcək illərdə də bol-bol Ramazan bayramını qeyd edək, bol-bol oruç tutaq, bol-bol bayram namazlarını qılaq. Təzəpir məscidindəki bayram namazı isə Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadənin rəhbərliyi ilə qılınıb. Mənim böyük arzum, ən böyük arzum ondan ibarətdir ki, Allah Taaladan bir arzu edir ki, Allah Taala tezliklə bizim şəhidlərimizin qanı yerdə qalmasın. Allah Taala bizim torpaqlarımız, Ali Baş Komandanımızın rəhbərliyi ilə tezliklə torpaqlarımız azad edilir. Və bu bizim ən böyük arzumuzdur. Qeyd edək ki, mayın 5-də və 6-sında Azərbaycanda Ramazan bayramı qeyd olunur.